Dövlət Turizm Agentliyi Bakı şəhərində yerləşən otellərin monitoringi çərçivəsində növbəti dəfə media tur təşkil edib. Səhiyyə Nazirliyi ilə birgə həyata keçirilən monitorinqlərdə pandemiya dövründə fəaliyyət göstərən otellərdə işçi heyətin və qonaqların təhlükəsizliyinin təmin edilməsi üçün tələb olunan gigiyena və sanitariya tədbirlərinin tətbiq edilməsi səviyyəsi yoxlanılıb. Əməkdaşlarımız prosesi müşahidə edib, izləyək. Dövlət Turizm Agentliyi tərəfindən pandemiya dövründə fəaliyyət göstərən otellərdə monitorinq işləri davam etdirilir. Şirkət tərəfindən akt təqdim edilmişdir. Paytaxtda yerləşən otellərdə karantin qaydalarını nəzarət məqsədi ilə monitorinq keçirilib. Bu çərçivədə zəruri tədbirlər, pandemiya dövrünə əlaqədar zəruri tədbirlərin yoxlanılması prosesi həyata keçirilir. Müştəri azlığı səbəbindən bəzi otellərdə bir neçə mərtəbələr belə deyək, müştərilərin üzünə açıq deyil və bu mərtəbələr isə zəruri karantin otaqları fəaliyyət göstərir bu otaqlarda. Belə ki, bu karantin otaqlarında istər otelin öz əməkdaşları, istərsə də digər müştərilər, əgər ilkin olaraq onlarda virus əlamətləri aşkar edilərsə, o zaman həmin müştərilər və yaxud da insanlar ümumiyyətlə bu karantin otaqlarında təcrid olunurlar. Burada həm də dezinfeksiya edici maddələr, spirtlər, əlcəklər və digər zəruri qoruyucu vasitələrlə təmin olunub. Qapı tutacaqlarının dezinfeksiya olunması gündəlik olaraq otel tərəfindən aparılmaqdadır. Daha əvvəlki tarixlərdə də dezinfeksiya olunma haqqında aktlar təqdim olunmuşdur otel tərəfindən. Otelləri təlimatlandırmaq və maarifləndirmə məqsədi ilə təlimlər keçirilib. Təlimlərə pandemiyaya qarşı karantin tədbirlərinin icrasına məsul şəxslər təyin edilib. Otel biznesində xeyli sayda insan çalışır. Onların da daimi olaraq iş fəaliyyətini təmin eləmək bizim də ən vacib belə deyək ki, məqsədlərimizdən biridir. Nə qədər ki, otellər bu qaydalara uyğun öz fəaliyyətlərini təşkil edəcəklər, düşünürük ki, həm insanlarımızda bu pandemiya ilə bağlı xəstələnmə halları, yoluxmasa hallarının sayı azalmış olar və dolayısıyla da otellər öz fəaliyyətini daimi əsaslarla həyata keçirmiş olarlar. Turizm Agentliyinin rəsmisi bildirib ki, otellər mövcud vəziyyətə uyğun qaydalara riayət etsə də qanun pozuntularına da rast gəlinib. Qeyd edək ki, ölkədə fəaliyyət göstərən 374 oteldə ümumi olaraq 11244 sayda monitorinq aparılıb və 213 cərimə tətbiq edilib. Rahim Əkramoğlu, İbrahim Orucov, Space Xəbər.